أعلى الجود والجبروت وأحلى وشرفا وكرامة ومضيئة. Ölkəmizin hər yerində olduğu kimi, Quba rayonunda Qurban bayramı ilə əlaqədar səhər saatlarında bayram namazı qılındı. Cümə məscidində namaz 7:00-da, Ərdəbil məscidində isə 10:00-da başladı. Ərdəbil məscidində bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin, Quba, Qusar və Xaçmaz rayonları üzrə qazısı Hacı Naib Səttarzadənin imamlığı ilə baş tutdu. Bayram namazında din xadimlərinə yanaşı, yerli sakinlər də iştirak etdi. Bütün Azərbaycan xalqını, inanclı insanları, din xadimlərini və bizim ölkə rəhbərliyini, bizim hərbiçilərimizi, şəhid ailələrini, qaçqın və köçkünlərimizi və ondan əlavə qazılarımızı və hər bir Allaha sitayiş edən hər bir insana biz bu gözəl Qurban bayramı ərəfəsində fəqət ancaq Allahdan uğurlar, gələn günlərimizi, keçən günlərimizdən xeyirli olması diləyi ilə dualar edirik. Ordularımızı Allah bundan da artıq qalib eləsin, müzəffər eləsin. Ali baş komandanımıza bir daha yorulmaz qüvvə arzulayırıq. Allah da Teala bayraqlar içində bayrağımızı uca eləsin. Qeyd edək ki, ölkəmizdə bu gün və sabah Qurban bayramı qeyd edilir. Belə ki, bu il Qurban bayramı iyun ayının 16-sı və 17-sinə təsadüf edir.